Salam əziz izləyicilər, hər birinizi xoş gördük. Bu gün biz sizlə bizim hər birimizin hər gün işlətdiyi, getmək-gəlmək felindən danışacağıq. Yəni itdi, xədit, yəhət, yezdi. Bilirəm ki, çoxunuz bu mövzuda çətinlik çəkirsiz, ancaq ümid eləyirəm ki, inşallah bu dərsdən sonra siz bütün suallarınıza cavab tapacaqsınız və həmin feilləri düzgün işlədəcəksiniz. Onu nəzərinizə çatdırım ki, bu 4 dörd felin 4-ü də NSV-dir, yəni несовершенный видdir, bitməmiş dərəcədir. İndi onların biz şəxsə görə hər iş zamanda dəyişməyini görürük ekranda. İndi isə keçək dərsimizə. Artıq əksəriyyətinizə məlumdur ki, итти və ходить feili ayaqla getməyi bildirir. Е ходить feili isə minikdən istifadə etməyi bildirir. Fərqi yoxdur. Bu samokat də ola bilər, velosiped də ola bilər, maşın da ola bilər. Harda ki biz ayaqlarımızdan istifadə etmirik, onda biz yəxç yezit felini işlədirik. Fərqinə baxmaq üçün itti və yəxç felini bir qruplaşdıracağıq. Xadit və yezdit felini isə bir qruplaşdıracağıq. Baxaq ilk mənasına. Haçan ki biz Bir istiqamətdən danışırıq, yəni bir istiqamətdə getməkdən və ya da gəlməkdən danışırıq. Onda biz iti və y xət felini istifadə edirik. Əgər biz ayağımızla gediriksə, iti deyəcəyik. Əgər miniklə gedirsə, y xət deyəcəyik. Məsələn, ya idu bu ofis. Bu ayaqla getməkdir. Əgər desək ki, miniklə gedirik, ya yedu в офис. Артуқ orada məlum olacaq ki, biz ofisə peşkom, yəni ayağımızla getməmişik, miniklə gedirik. Ходить ездить феи иса müxtəlif istiqamətləri bildirir. Məsələn, я хожу по проспекту və yaхта я ежу по проспекту. Podməydik ki, mən o prospektdə ayaqla müxtəlif istiqamətlərə gedirəm, gəlirəm. Ya yezhu po prospekte. Yanemen mashinla po prospekte gäziram. Bir istiqamətdə deyil, müxtəlif istiqamətlərdə. Veyahutda on idiot po ulitsa. On yedet po ulitsa. Küçə ilə o gedir. Ya miniklə ya ayaqla, fərqi yoxdur. Küçə ilə gedir, necə? Küçədə bir istiqamətdə gedir. Amə desək ki, Он ходит по улице. Верно? Он ездит по улице, куча ила оям-oyana gedir-gəlir. Ходит ayaqla, ездит maşınla. Ити və yexat felinin digər bir mənası isə bir dəfə müəyyən olan bir vaxtda bir hərəkəti etməkdir. Məsələn, сегодня я иду в торговый центр. Сегодня я еду в торговый центр. Bugün mən ticarət mərkəzinə gedirəm. Əgər ayaqla gedirəmsə, yaxındadırsa, idu. Əgər maşınla gedirəmsə, yedu. Ancaq bu hərəkəti mən dəfələrlən təkrar etsəm və ya dövərliş halına gətirsəm, məsələn, kajdu niydelo ya xaju ili yeju torgovoy tsentr. Hər həftə mən ticarət mərkəzinə gedirəm. Bu artıq təkrarlanan hərəkətdir. Onda düzgün deyil, kajdu yox, idu torgovoy tsentr. Bu səhvdir. Onda mütləq biz khaju və ya yezhu deyəcəyik. Başqa bir misal. Сейчас дети идут в школу или в детский сад. Сейчас дети едут в школу или в детский сад. İndi hal-hazırda uşaqlar məktəbə gedirlər yaxındadırsa ayaqla, uzaqdadırsa miniklə və ya da детский сад, uşaq bağçacasına gedirlər. Ancaq deyəndə ki, hər gün gedirlər, təkrarlanan bir hərəkətdirsə, каждый день дети ходят в школу və ya детский сад, каждый день дети ездят в школу, в детский сад. Burada bir məqam da var. Əgər biz demək istəyirik ki, Bu uşaq məktəblidir və yaxud da bu uşaq bağçaya gedən uşaqlıdır. Onda heç vaxt yezdit' feilini istifadəmirik. Məsələn, tvoj rebyonok xodit v shkolu və ya tvoj rebyonok xodit v sadik. Yəni bu nə deməkdir? Sənin uşağın məktəbə gedir və yaxud da sənin uşağın bağçaya gedir. Burda onun necə getməyini biz soruşmuruq. Biz həmin uşağın məktəblə olmağını soruşuruq və yoxdur ki, həmin valideyn uşağını bağçaya qoyubmu, göndərirmi ora, onu soruşuruq. Amma məsələn belə sual verə bilərik ki, toy ребёнок ходит или едет в школу. Sənin uşağın yenə yəni, ayaqla gedir, yoxsa mini ilə gedir məktəbə? Bu indi baxdığımız misallar hamısı indiki zamanda idi. İndi də gəlin bu feillərə keçmiş zamanda baxaq. Когда я увидела его, он шёл в аптеку или он ехал в аптеку? Мэн оно гөрэндә о аптека гетэрди. Ээр аяқла гетэрдисэ, шёл. Минилэ гетэрдисэ, ехал. Бурда бир istiqamət var, yani o аптека дору гетэрди бир istiqamətdə və мэн həмин вах gördüm onu. О гетэндә. Ран ша он часта ходил в аптеку или ездил в аптеку? Əvvəllər o testəs aptekə gedirdi. Yəni burada təkrarlanan hərəkət var. Ona görə də xadil və yaxud da yezin istifadə edəcək ayaqla və yaxud da mini ilə getməyindən aslı olaraq. Xadit yezdit felinin digər mənası isə gedib gəlmək, yəni туда обратно bir yerə gedib və qayıtmaqdır. Məsələn, fikira m xadili na bulvar Çira my yezdili na bulvar. Bulvar eger yaxındadırsa, biz ora ayaqla getmişdik. Eger uzaqdırsa, biz ora mini ilə getmişdik. Yezit felini götürürük. Bu deməkdir ki, çira my bol na bulvari. Dünən biz bulvarda olmuşduq. Yəni artıq gedib gəlmişik. İndi də gələcək zamana baxırıq. Kogda ya budu ikti na rabotu ты ещё будешь спать. Ачан ki mən işə gedəcəm, yenə yəni hələ yoldayam, gedəcəm, gedirəm işə bir istiqamətdə. Sən yatmış olacaqsan. Bir də deyirik ki, завтрашнего дня я буду ходить или ездить в спортзал. Sabahki gündən etibarə mən idman zalına gedəcəm. Enger biz idmanla məşğul olmaqdan danışırıqsa, onda deyirik ki, "Завтрашнего дня я буду ходить в спортзал." Yəni sabahkı günə nə etdirəm, idman zalına gedəcəm. İdmanla məşğul olmaqı bildirmək istəyirəm. Ancaq mən deyirəm ki, necə gedəcəm? Ora getdiyim o prosesi göstərmək istəyirəm ki, hansı formada gedəcəm. Onda "я буду ходить в спортзал" ili "я буду ездить в спортзал" demək düzgün deyil. Əgər mən idmanla məşğul olmağa başlayacamsa, yəni bunu nəzərdə tutub deyiriksə, ya budur yezisvo sportsa, düzgün çıxmayacaq. Burada da həmin qayda işləyir, hansı ki, bayaq biz o uşağın məktəblə və yaxud da ki, bağçaya getməyini öyrənmək istəyirdik. Burada da eyni formadadır. İti xadit feilinin fərqi haqqında bu qədər. Bir də iti feili tək halında həmişə bu formada işlənir. Yəni bu sözlərin hamısı itçi fel ilə işlənir. Məsələn, В центре города идёт концерт. Hal-hazırda şəhərin mərkəzində konsert gedir. Və yaxud На улице идёт дождь. Küçədə yağış yağır. Digər misal: О чём идёт речь? О чём? Yəni nə haqqındadır? Predlozheniy podozhen sualıdır. Söhbət nə haqqda gedir? Lech söhbətdir. Как быстро идёт время? Vaxt necə tez gedir. Тебе очень идёт эта шапка. Bu papaq sənə çox yaraşır. Qaydalar haqqında bu qədər. İndi mən yenə də çalışma hazırlamışam. Sizinlə bir yerdə indi bu çalışmanı eləyəcəyik. Öyrəndiklərimizi möhkəmləndirmək üçün. 1-ci cümlə. Куда ты? Sizcə hansı fel işlədəcək bu 4 feldən? Yəni hara gedirsən? Sualımın tərcüməsi budur. Kuda tə idyosh? İli yedish. Əgər miniklədivsə adam soruşursuz. Kuda tə yedish. Ər ayaqladsa kuda tə idyosh. Çünki konkret bir istiqamət nəzərdə tutulub və onu soruşursuz. Digər cümlə Каждое утро я в магазин. Hər səhər mən mağazina gedirəm. Sizcə hansı feldir burada? Каждое утро я хожу или езжу в магазин. Çünki burada təkrarlanan hərəkət var, hər səhər. Ona görə də baxmayaraq ki, mağazın bir istiqamətdə, ancaq burada təkrarlanır deyə Ona görə xajo və ya da yej işlədəcək. Ya ayaqla gedirəm, ya mini ilə gedirəm. Ya obçna na rabotu na taksi. Adətən mən işə taksi ilə gedirəm. Ya obçna yejshu na rabotu na taksi. Burda da na rabotu istiqamət var, ancaq mən nədən danışam? Adətən etdiyimləm təkrarlanan hərəkətdən danışıram. Ona görə də yej u istədirik. Nəyə görə xaju demirik? Çünki burada biz nəqliyyat vasitəsini göstərmişik. Na taksi. Əgər na taksi olmasaydı burada xaju və yej u deyə bilərdik. Poza vchera my v teatr. Sirağa gün biz teatra getmişdik. Poza vchera my khodili ili yezdili teatr. Əgər teatr yaxındadırsa, biz ayaqla getmişdiksə, xodidili. Əgər yox, uzaqdırsa, maşınla getmişiksə, yestili və gedib gəlmishik. Мы были в театре. Куда вы вчера? Куда вы ездили или ходили вчера? Sizin indi yəqin ki, sizdə sual yaranıb ki, nəyə görə birinci cümlədə kuda istiqamət idi? İtchi-ye get işlətdik. Burda isə nəyə görə xadil yezdi işlətdik? Çünki indi həmin adam bizim yanımızdadır. Artıq dünən hara getmişdisə gedib gəlib. Ona görə də xadit və yezdi istifadə edirik. Naçom ana bu universitet. Naçom yəni nə də nəqliyyat vasitəsini göstərir. Nə ilə nə də o universitetə gedir. O yəni qadın Burda bir məqam var. Əgər biz ümumiyyətlə nədə gedir o, nə ilə gedir universitetə soruşuruqsa, onda deyirik ki, Nacho ездит она в университет. Əgər ümumiyyətlə soruşuruqsa. Amma yox, hal-hazırda soruşuruqsa, hal-hazırda görürük o adamı və deyirik, o indi nə ilə gedir, yəni universitetə? Deyirik, Nacho на едет в университет. Ей очень очки. Она очки очень хорошо. Ей очень идут очки, çünkü очки sözü cəmldədir, ona görə də idut deyəcək. Я буду на практику каждый день. Я буду ходить на практику каждый день. Я буду ездить на практику каждый день. İstiqamət var. Ancaq hər gün təkrarlanan hərəkət olduğuna görə artıq burada xadid və yezdit felini işlədirik. Сегодня они в другой город. Bugün onlar başqa şəhərə gedirlər. Сегодня они едут в другой город. Bir dəfə olur bu hadisə və istiqamət var, ona görə də едут yəxət Ye felini istifadə edirik əsnéyə görə ittifilini istifadə etmirik çünki yexa işləndən yerdə ittilə işlənir adətən çünki başqa şəhərə ayaqla getmək olmur yəni getmək olur istisna hallarda gedirsə əgər onlar ayaqla gedirlərsə əlbət ki ani yud udrugoy qord deyəcək amma adətən miniklə getdiyimizə görə sivonya ani yedut v drugoi gorod gde tay ya tamoy Я на автобусе. Ты на ордасан? Мэн эве гэлирам. Мэн автобусе даям. Я еду домой. Я на автобусе. Эгер я на автобусе olmazaydı, я иду домой də demək olardı, eğer ayaqla gəlirsə. Ancaq artıq biz orada nəqliyyat vasitəsini gördüyümüzə görə я еду домой olacaq. Sonuncu cümlə: В прошлом году мы на экскурсию мы туда на автобусе а обратно мы на поезде. В прошлом году мы ездили на экскурсию Мы ехали туда на автобусе а обратно мы ехали на поезде Пить экскурсия getча yezdili çünki orada biz avtobus və poez sözünü gördüyümüzə görə ikinci cümlədə artıq bilinir ki, nəqliyyatla gəlib gəlmişik. My yezdili, my byli na ekskursii. Biz ekskursiyada olduq. Biz gedəndə avtobusla getdik, bir istiqamətə göstərdiyinə görə y xali, y xət felini götürüb. Qaydanda da poezlə gəldik. Qaydanda da bir istiqamət olduğuna görə yenə də y xət feli istifadə olunur. Nəsləm. Bununla da bu dərsimizin də sonuna gəldik. Həmişəki dərslərdən bir az uzun oldu. Uzun olmasının da səbəbi mən çalışdım ki, hər formada göstərim sizə ki, artıq çətinlik çəkməyəsiz. Ümid eləyirəm ki, bundan sonra çətinlik çəkməyəcəksiz bu feilləri istifadə etməkdə. Sağ olun. Növbəti dərsimizdə görüşənədək.